Eşklə ötən ömürdə ürək qocalar mı? Eşkdən dolan gözlər boşalar mı? Eşklə bişən xore heç yanar mı? Eşklə ötən hər saatımız, hər dəqiqəmiz heç puç olar mı? Odur ki, hər zaman sevib, sevilib eşklə yaşamaq lazımdır. Sevmək insanın gözəlliyidir, sevmək insanın cavanlığıdır, gəncliyidir. Sevgi, eşk hər yaşda, hər başda bir başqa cür olar. Bizim də eşklə, sevgilə dolu mətbəx verilişimiz sizin üçün artıq başladı. Mətbəxin ağasını izləyirsiniz. Mən Ağa Kərimin təqdimatında niyə eşklə başladım, sevgilə başladım? Çünki bu eşqi, sevgini tərənnüm edən, bu sevginin təbiiliyini təbliğatında hər zaman aydınlıqla izah edən Respublikanın əməkdar incəsənət xadimi Baba Vəziroğlu qonağımızdır. Baba mənim, xoş gördük, xoş gəlmişsiniz. Sağ olun, sağ olun. Və gənc olmasına baxmayaraq, sevgi mahnılarını elə eşqlə oxuyur ki, Çinarə Məliksadədən söhbət gedir, əlbəttə ki. Çinarə Məliksadə qonağımızdır, xoş gördük hər birinizi, xoş gəlmişsiniz. Doğrudan da baba mənim bu... Sevgi ilə başladınız, mənə elə gəlir ki, gözəl bir veriliş alınacaq. Çünki nəyin təməlində sevgi varsa, o gözəldir. Amma bizə bunu aşılayan da məhz siz olmuşsunuz, baba mənim. Bu sizin mahnılarınız, sözlərinizdən, bu sizin yazılarınızdan, sizin kimi insanın, sizin kimi qəlbi eşqlə, məhəbbətlə, sevgi ilə dolu olan. Çünki sevgi təkcə olaraq bu qarşı cinsə qarşı olan bir his deyil. Əlbəttə ki. Bu vətənə, bu hər bir tərəfdə, hər bir şeydə sevgi. İnsana, dünyaya, bizim yaşadığımız bu böyük evimiz, yer kürəsinə. Həm də ki, borcu qaytarmaq lazımdır. Bu tanrı ki, bizə bunu bəxş eləyib, bu sevgini tanrı verib bizə. Canlılardan ancaq insana məxsusdur o böyük mənada sevgi, məhəbbət. Ona görə də biz də bunu qaytarmalıyıq. Tanrıya qaytar. Tanrıya da qaytarmalıyıq, insanlara da qaytarmalıyıq, dünyaya da qaytarmalıyıq. Bir daha təkrar edirəm ki, sevgi ilə, sevgi təməlində olan hər bir şey gözəldir. Sevgisiz heç bir şey alınmır. Hər gün içində ən çox ehtiyacımız olan bir şey sevgidir. Keçən dəfə də verilişdə demişdim, bu dəfə də təkrar biliyin anasıdır ki, sevgi olmayan yerdə heç nəyi bir-birinə bağlamaq, ünsiyyət qurmaq mümkün deyil. Bir evdə sevgisiz 40 il yaşayarlar, amma o bağ ola bilməz. Ola bilməz. İnanın ki, o iki insanı dünyanın ən möhkəm zənciri ilə, qırılmaz zənciri ilə bağlasan belə, onlar bir yerdə ola bilməz, mümkün deyil. Baba mənim, deyirlər ki, evlə yuvanın fərqi budur ki, ev dörd divardan ibarət olur. Yuva isə sevgi ilə qurulmuş, xəyallarla qurulmuş gözəl bir məkandan ibarət. Ona görə görürsünüz, tikinti şirkətləri, ev tikənlər deyirlər ki, ev satırıq biz, demirlər yuva satırıq. Yuvanı satmaq mümkün deyil. Yuvanı qurmaq lazım. Yuvanı gərək özün qurasan, həmən o dörd divar arasında özün qurasın gərək. Və dəyərli, hörmətli qonaqlarım, istərdim ki, qarşımdakı zərflərdən beşini seçəsiz və nə yemək desəniz, mən də onu sizin üçün hazırlayım. Buyursun, xanım. Mətbəxə o bir köynək daha yaxındır da, xanımlar təbii ki, ona görə. Bilmək olmaz. Açın, açın zəhmət olmasa, baxaq görə içərisində nələr və hansı ərzaqların şəkilləri var. Baba mənim, siz də zəhmət olmasa. Hə, başlayaq, xanım. Göyərti ilə başladıq. Göyərti. Həftəmiz göyərti. Çox xoşlayıram. Görək burada nə var? Faydalıdır, düzdür. Mənə də biraz onu gec həzm edir, amma yenə mal ətdir. Mənim sevdiyim ətdir, təbii ki. Sevirsiniz, amma mən heç sevmirəm və mətbəximdə də istifadə etməyi sevmirəm bunu mənim. Niyə? Sanki onun dadı biraz fərqlidir, biraz onun belə ətli də başqa cürdür. Görünür ağız dadı ilə bağlı. Həm də ki, qoyun o qədər biz yemişik ki, elə bütün gündə kişilər adətən kabağı pulanlar, artıq pis. Mal ətdir. Pomidor təbii ki. Pomidor əla, əla uyğunluqdur, qəşəng. Bəli. İlla da ki, indi əsl bu, siz parnik yox, torpaq pomidor çıxır, mövsüm pomidor artıq çıxır. Yumurta. Yumurta, amma şu şərtlən ki, kənd yumurtası. Kənd yumurtası olsun. Deməli, o ilə yumurta ilə bağlı, qiymətlə bağlı deyirdim. Bir nəfər mənə yazdı ki, sən yumurta kənd yerlərində nardan tərəfdə 7 qəpik, maşdan tərəfdə 9 qəpikdir. Heç mən orada görməmişim. Kənd yumurtası. Böyle. 7 qəpik, 9 qəpik, heç mən yumurtanı mətəyi təsvir edə bilmirəm. Dünyanın düz vaxtında həmişə 10-dan aşağı olmayıb. Olmayıb, bəli. 10-12 qəpi belə və peyndir. Peyndir, mal əti, göyərti, pomidor, yumurta. Bəs eləyir də mən elə gəl. Əla, bəli. Beş ərzağımız əla da. Nə hazırlayım?
Çınarı Hanım buyur. Çınarı Hanım, mən yerimdə sizsiz. Nə hazırlayardınız? Hamısı bir-birinə qarışdırardım. Mən qarışdırmağı xoşlayıram. Yulafdan cürbəcür şeyləri pişirirəm ona görə. Holland pendirindən də çox istifadə edirəm bu arada. Daxta olur. Vallahi, Malatindən. Əslində burada Malatı varsa, mütləq o bilər onun köməkçiləri də, yəni... Əlavələrini etmək olar. Etmək olar da, indi pomidordan aş pişirməyəcək. Çox kibirək. Malatı iri tikə şəklində doğranmış da var, pişirilmiş də var. Hətta konservləşdirilmiş forması da var. Yox, pişirilmiş. Pişirilmişini eləyəm. Əlbəttə ki. Pişirilmişini, yaxşı. Onunla qəşən bir, fərqli bir yemək hazırlayaram. Necə lazımdır, bozartma. Fərqli. Sadəcə pendirlə. Əla, pendirlə daha ləzzətli olur. Axırda pendiri. Bəli. Və biraz da o yeməyə baba müəllim sözləri ilə ləzzət qatır. Səsi ilə, avazı ilə şirinliyi ləzzət qatır. Çinari xanım da bir musiqi ilə fərqli gətirsə, biraz da ləzzətli olacaq. Yemək daha dadlı olacaq, inanın ki. Musiqi sədalarında. Bəli, bəli. Onunla daha ləzzətli olacaq. Ona da sevgimizi ötürəcəyik. Musiqi gəlsin, musiqidən sonra həmin o musiqi haqqında danışarıq. Bir adadır sevgimiz, her yanı hatır edin.
Teşekkürler Çınar Hanım. Teşekkür ederim. Mahnı hakkında fikirler keçmemişdən qabaq. İstərdim ki Respublikanın xalq artisti Alim müəllimi buradan salamlayaq. Allah can sağlığı versin Alim müəllimə. Onun avazında da, onun səsində də bu mahnının gözəlliyindən qoy bu müəllim danışsın. Mənlə danışır, millət danışır da bu mahnının gözəlliyindən. Amma Alim müəllimə əlbəttə ki mən də salam göndərirəm buradan. Ona ustad deyirik, ustada eşq olsun. Ama qadın ifası tamam başka bir şeydir. Alim müəllimin öz manerası, öz boğazları ama Çınarı xanım çok ustalıqla, özünə məxsus oxuyur. Çünkü Alim müəllimin təsirindən çıxmaq çok çətin məsələdir. Yani çok insanlar oxuyur bu mahnı ama surətin çıxardır, alimin oxuduğun surətin çıxardır. Mən açıq etiraf edim ki, baba mənim, bu mahnıya, bu mahnını çok sevirdim həqiqətən də. Bu mahnıya düz 5 ildir ki qulaq asmıram. Və bilərəkdən qulaq asmıram. Çünki bunun təsirinə girəndə ondan çıxa bilmirəm. Çıxmaq olmur ki, duymursam. Mən əsasən də Alim müəllimin ifasında elə siz dediniz sözünüzə qüvvət ola. Həqiqətən adamı elə təsirinə bağlayır. Evet. Adamı elə bir dəriyə salır ki tamam başqa bir dünyaya aparır. Bəli. Çıxa bilmirsən oradan. Həqiqətən möhtəşəm. Və əsas bu mahnının mesajı ondan ibarət ki, yəni Alimin ifasında təbii ki, mesaj ondan ibarət ki, siz dünyanın bu fani işlərinə çox baş qoşmayın. Çünki yalnız qalanı xatirədir. Xatirədir. Yəni insanı biraz da saflaşdırır bu mahnı, bu melodiya. İnsanı duruldur. Yəni o bütün xırda hisslərdən uzaq olmağa çağırır. Əbədi şeylər barədə düşünməyə sövq eləyir insanı. Yəni ki dünyada yaxşı ad, yaxşı əməl qalır da. Bunu babalarımız min il bundan öncə deyiblər ki, qalan heç bir şey yoxdur. Mən də əlavə eləmişəm ki, qalanın xatirədir. Heç olmasa o xatirələr gözəl olsun da. Xatirələr həqiqətən və hörmətlə yenə də gəlir sevgiyə, sevgi ilə olmalıdır. Bir var Allahdan qorxu hissi ilə, kimdənsə qorxu hissi ilə nəsə eləməyəsən, yenə də eləyirsən, amma o bilmədən eləyirsən. Ya Allahdan, ya dövlətdən qorxu hissi ilə eləyəcəksən, heç onu eləməsən yaxşı olur. Bir də var sevgi ilə, hörmətlə nəyisə eləmirsən, nəyisə əməl edirsən. Vicdanın hökmü ilə, bəli, ancaq bu cür eləmir. Baba, mən belə gözəl sözlərdən, belə gözəl ifadan, belə gözəl musiqidən sonra bu Vəzirovlu nə deyər? Böyük məmuniyyətlə deyirəm, sevgi ilə başlamışıq, konspekt açıram, oxumuram burada, sadəcə baxıram. İstəyirəm ki, sevginin ölməzliyi haqqında bir şeir oxuyum. Elə sevginin ölməzliyi haqqında. Mən uzaq səfərə yol alan gəmi, mən uzaq səfərə yol alan gəmi, səni tərk edirəm bir liman kimi. Qorxma ayrılıqdan, burax əlimi, sevgi ayrılıqdan güclüdür valla. Dünyada nə qədər sevgi var bil ki, sən mənim dilimin əzəli ilki. Qorxma ayrılıqdan, ölüm deyil ki, sevgi ayrılıqdan, güclüdür valla. Sən elə bilmirsən, ayrılıq nədir? Hər səfər könlünü sıxır, inlədir. Ayrılan cisimdir, ruh səninlədir. Sevgi ayrılıqdan, güclüdür valla. Sənsiz həyat deyil, ömür, gün mənə. Tək sənsən ürəkdən yanan sən mənə, qorxma ayrılıqdan, inan sən mənə, sevgi ayrılıqdan, güclüdür valla. Qorxu, intizar var ağlar gözündə, neçə yalvarış var bircə sözündə, bir gün biləcəksən elə özündə, sevgi ayrılıqdan, güclüdür valla. Çağır, qanat taxıb, uçub gələrəm. Neçə ayrılıqdan keçib gələrəm, ölümün əlindən qaçıb gələrəm. Sevgi ayrılıqdan güclüdür valla. Nə fərqi yaxınam, ya da uzağam. Hələ ki səninəm nə qədər sağam. Ölsəm, o dünyadan qayıdacağam. Sevgi ayrılıqdan güclüdür valla. Göz yaşı əbəsdir, çıxıb gedəcəm. Könlümü odlara yaxıb gedəcəm. Mən sənə hamıya subut edəcəm, sevgi ayrılıqdan güclüdür valla, sevgi ayrılıqdan güclüdür valla billah.
sevgiyle başladık. Verilişimize ona göre de istedim sevgiyle devam edelim. Bu yakında bir paylaşım gördüm sosyal şebekelerde. 94 yaşlı iki yaşlı insan bir günde de vefat ettiler. Bir günde dünyaya göz açıblar. Onlar birlikte ömür sürübler. 70 il birlikte yaşayıblar. Ömürlerin 70 iline yakını. Çünkü uşaqlıqdan bir yerde büyübler, bir mühendde olublar ve bir yerde de dünyalarını değişir. Bu sevginin en güzel numunelerinden, en güzel göstericilerinden. Elbette ki bu artık sənətin, edebiyatın mövzusudur. Oradan da belədir. Yani əsl roman, hatta ben şiir demirəm, çünkü daha büyük bir eşk hikayetidir. Bunu ancak romana sığar. Elə yaranıb da. Edebiyat belə yaranır da. Edebiyat belə yaranır. Baba benim, niye sevgi şiirlerinde, niye sevgi eserlerinde çox zaman bu sevgi ya bitkiler ya kuşlar üzerinde terennüm olunarak nelerisə məcazi mənasıyla əks olunur? Bu sənətin ümumiyyətlə məcazlarla işləmək sənətin xüsusiyyətidir, özəlliyidir. Elbette ki, sənət heç vaxt informasiya dilindən, lüğət tərkibindən istifadə eləmir. Mütləq orada bənzətmələr, təşbihlər, məcazlar, bədii fikrin gücü olmalıdır. Yoxsa elə belə şeir yazsan ki, var, indi son vaxta belə yazırlar, Çınar xanım düz deyil, mahnıları oxumur. Yazılan mahnıların sözləri nədir? Mən səni çox sevirəm. Sensiz darıxıram. Adı deyilən sözler. Adı ya informasiya. Gündəlik informasiya. İnformasiyadır. Ama bir var ki Flora xanım oxuyur, bir akşam taksidən düşüb payıza. Düşündürücü sözler. Bilmədik hayana, haraya gedək. Həqiqətən yaş keçdiyicən Çinarə xanım o mahnılara ki qulaq asırsa, uşaqlıq dövründə onu bir başqa cür başa düşürdü. Onu Vaqif Səmədoğlu yazıb. Böyüdüyücən bir başqa cür başa düşürsən. Bəli. Yaşlıysan haqlı. Yaş bəs niyə biz, mən hər dəfə bunu deyirəm, niyə biz hələ orta məktəbdə ilk sevgi məktubları yazanda sadə o informasiya dilindən istifadə eləmirik? Mən yazmırıq ki, mən səni sevirəm, o da deyir, gözüm aydın, əla, lapşaq. Niyə müəyyən şairlərdən, Bəxtiyar Vahabzadədən, Əli Kərimdən, Məmməd Arazdan, Musa Yaqubdan statlar gətiririk? Çünki bədi sözün qüdrəti tamam başqa bir şeydir. O insanın 7 qatından keçir. Sən ona İki kəlmə Bəxtiyar Vahabzadədən şiirindən stat gətirəndə görürsən, kızın ya oğlanın da baxır hansı tərəfdir, ürəyi getdi. Və doğrudan da o sevgiyə inandı. De, mən bu şiiri kimə oxusaydım, o saat inanacaqdı ki, doğrudan da sevgi ayrılıqdan güclüdür. Çınar xan, baba mənimin yanında belə söhbətlərdən danışma, belə söhbətlər etmək biraz çətin məsələdir. Hətta mən deyərim, doğru da deyil. Amma maraqlıdır ki, Çınar xan hərdən bir qələmini götürüb, ürəyindən keçən nəyisə bir şiir kimi yazıb mı? Niye yazmışsın? Yazmışam ama ne bileyim beğenmemişim de. Dedim ki hatta elə mahnıların o baba mənim dediği kimi sözler var. Dedim elə bir mən yazmışam. Hep şöyle deyirəm. Herkes kimi üçün səslendirmişsiniz mi? Kimi üçünsə yox səslendirmişsiniz. Heç ürəyinizdən keçib mi? Yox, mən de çünkü elə məktəb vaxtı da oxuyurdum. Ömür boyu bile kədərli mahnılar oxuyurdum. Deyirdiler ki, sən kimi sevirsən? Kədərli o, həzin, diri. Həzin, diri. Ama həmişə kədər olub da, mən də bilmirəm niyə. Deyirlər ki, sən kimi belə sevirsən? Bu da oxumaqdır, ne olub sənə? Mən də heç kimi sevmirdim, həqiqətəndir. Ama Allah bilmirəm, mahnını elə hiss edirəm, elə oxuyuram. Gəlin o zaman söhbətimizi biraz ritmik edək. Və bu söhbətimizə də biraz da ritmik musiqi qataq. Buyurun, bir ifadə sizdən gəlsin.
yadında mı? Onda dünya güzeliydi. O muhabbet her sevgiden ezeliydi. Geçti şirin çağlar, soldu yaşıl bağlar, hatireler ağlar, geçti daha. Geçti şirin çağlar, soldu yaşıl bağlar, hatireler ağlar, geçti daha. Arzular sensiz seçti daha, o günlere dönmek geçti. Hatireler çağırsa da hara gidin, yadında mı ben seninle hoşbeht idim? Olan oldu geçti, bu hayaller geçti, bir de sevmeyi geçti, geçti daha. Geçti daha. O arzular sensiz seçti daha, o günlere dönmek geçti daha. Hatireler ne ister bizden, olan oldu bize. Bravo. Şinare Melikzade ve Emektar İncesenet Xadimi, Baba Vəziroğlu qonaqlarımızdır. Şinare Hanım, hoş. Tövrətdi bizi Şinare. Oldu, həqiqətən də bu mahnını eşitməkdə xatirələrlə başlayıb. Xatirələr nə istəyir? Kövrəldir, sonra da ritmiklə deyir ki, o hər şey alır. Çox müxtəşəm sözlər, musiqi. Mən nə qədər mahnı axtarıram, tapa bilmirəm, yenə müraciət edirəm. Kamal müəllimlə, Baba müəllim mahnılar. Yadında mı onda dünya gözəl idi? Çox gözəl. Bu məhəbbət hər duyğuda nəzər edir. Baba müəllim, hər bir şeyin xatirəsi var sizin üçün? Əlbəttə ki, əlbəttə ki. Hamısı, hərinin həyatında nə olay varsa, hamısı müəyyən xatirələrlə bağlı. Yəni, nə isə yaşayandan sonra, nə isə görəndən sonra, nə isə o olduğunu, o fərqliliyini hiss edəndən sonra o təsirlənib sizə yazmağa məcbur edir, yoxsa? Yox, biz bir yax, elə üçümüzdə söhbət edirdik reklam fasiləsində ki, axı sənətkar Mirzə deyil, tərcüməyi hal yazan deyil ki, nəyi gördü, nədən duyğulandı, tez onu qələmə alsın və yaxud tablo çəksin və yaxud mahnı oxusun. Sənətkar ar effekti ilə işləyir, illər boyu yığır, günlərlə, aylarla, bəzən illərlə yığır, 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 hər çiçəkdən bir damcı nektar yığır. Sonra o artıq bir hazır məhsul şəklində ortaya qoyulur, ya şeir olur, ya nəğmə olur, ya bir roman olur. Bu mənada mən həmişə demişəm ki, tutaq ki, İsmailin o gözəl Buynuz kəndində, Göyçay çayının yanında, o dağların, Baba dağının ətəyində oturub, Saxara səhrasından əsər yazmaq olar. Dağlara baxa-baxa səhradan əsər yazmaq olar və yaxud əksinə, səhrada oturub İsmail dağlarını vəsf eləmək olar.
Çünkü içinden ne gelirsen onu kaleme alırsan, gözünden ne görür yok. Da, kim nece yanaşır? Elbette. Sənətkar fotoğraf deyil axı ki, onu şəkil çəksin, tez təqdim eləsin ki, vav, indi mən bunu görürəm. Bəzən... Yəni bu işlərdə fotoqraf yox, rəssam olmaq lazımdır. Bəli, ancaq rəssam, sənətkar deyəndə mən hamı... Olanı yox, gördüyünü çəkmək lazımdır. Bəli, öz fantaziyan olmalıdır, öz duyğularını olmalıdır. Nəcə seriyyəsən də onu ifadə edir. Mütləq, sən onun bədii həllini tapmalısan. Yoxsa fotoqraf, fotoqraf da gözəl sənət deyil, onların da ustad fotoqrafları var ki... Gözel, onu elə kadr elə seçirlər ki, o da bədii, bədii foto da sənəti var. Amma rəssam kimi işləyən sənətkarlar, əlbəttə ki, şairlər, yazarlar, musiqiçilər, onlar tamam başqa bir. Onların vəsv elədiyi, tutaq ki, ifa elədiyi, nə bilim, tərənnüm elədiyi o hadisələr, o insanlar həyatda yoxdur o cür, olduğu kimi yoxdur. Onlar ancaq sənətkar təxəyyülün məhsuludur. Biraz da burada ideya müəllif olmaq lazımdır. İdeya üzrə bir mütəxəssis olmaq lazımdır. Çünki onu sən elə ora gətirməz, həm də reallığı özündə əks etdirsin. Yəni fantaziya olduğu üçün reallığı da özündə. Ümumiyyətlə, sənətkarlar da iki cürdür. Bu mənada iki cürdür ki, var Picasso kimi rəssam var. Oğların, onun əsərlərinin həyatla, real həyatla heç bir əlaqəsi yoxdur. Amma biraz dərindən baxanda sən həyatdakı bəzi cisimləri Picasso çəkən kimi görürsən. Çox sənətin gücü bunlar. Amma elə sənətkarlar da var ki, onlar reallıqla fantaziyanı bir sintez eləyirlər. Rembrandtdakı kimi. Bəli, Serov, Mürlo falan, yəni o cür rəssam, hətta rəssamlardan biz danışırıq. Həyatda onlar, biz sənətkarın təqdim elədiyi o əsərdə, hansı mesaj verilir ki, bunlar həyatda ola bilər. Yoxdur, amma ola bilər. İnsanlar, çünki insanlı kim nə cür baxır, həyata o cür görür də onu. Babam əlim, mən indi burada bilməm, həm fotoqraf oldum, həm rəssam aldım, yoxsa necə axı bir aşbaz kimi yeməyimi hazırladım. Sənətkar, çünki o tamam. Mən bu yeməyi sizinlə söhbət əsnasında, sizin o təklifiniz, məsləhətiniz əsnasında lahacıda yediyim bir yemək yadıma düşdü. Və o yemək ki, onu mən küp qabının içərisində yemişdim. Təəssüf ki, məndə burada küp qab yoxdur. Mən onu küp qabının içərisində yemişdim. İri doğranılmış... Gələn dəfə inşallah onu polufabrikat eləyərsiniz. Polufabrikat. Yəni, verilişdən öncə biraz yarım fabrikat eləmək. Biz gələndə artıq qoyarsınız. Tam hazır şəkildə olsan. Mən onu biraz müasir texnologiya ilə elədim. O necə idi? Deməli, iri doğranılmış ət idi, soğan idi, pomidor idi, kartof idi, sarımsaq idi. Bəli, böyük sarımsaqlar idi. Həmin o sarımsaqlarla... Üstünə də qaymaq üzü. Qaymağın üzü. Bəli, qaymağın üzü böyle sap-sarı yağı kimi idi. Onu əlavə etmişdim. Bax, bu texnologi, bu formada olan bir yeməkdir. Bunun da üstünü, bax, belə bol göyərti ilə doldurmuşdular. Bax, bu formada, küpün içərisində bol göyərti ilə doldurmuşdular. Göyərtinin üstünə də keçi peyniri. Bax, belə doğrayıb keçi peyniri düzmüşdülər. Az vaxtımızda görürüm. Elə mən hazırlayıram artıq bunu. Verilişdən çıxıb gedəcəyim lahaca. Mütləq. Bax, belə yeməklər oradan da nə qədər müasir texnologiya, nə qədər yeni avadanlıqlarla, yeni tavalar, qazanlarla hazırlansa, bilirsiniz, bu pomidor yumurta kimidir. Bir var pomidor yumurtanı yeni teflon örtüklü bir tavada pişirəsən. Bəli. Bir də var ki, o nələrimizin qalın qara tavaları vardır. Biz o qara tava deyək. O qara tavada pişirəsən. Dadlar fərqlidir axı. Mənim evdə hələ də o qara tavam var. Mən qayğanağı, nə bilim, müəyyəndə xırda şeyləri onu da pişirirəm. Adıca qayğanağı. Bir var adı tavada pişirəsən, bir var qəfə qoranda pişirəsən. Bəli, düz. Bunların dadları başqa. Babam əlim. Bizim adamdır. Yenə də sizə ehtiyacımız var. Yenə də sizin sözlərinizə, sizin şeylərinizə. Çox sağ olun, çox sağ olun. Əlbəttə ki. Ruhumuzu qidalandıraq. Bəli, əsas məsələ. Özüm haqqında biraz danışım da ki, mən həyatdan nə istəyirəm? Heç nə istəmirəm səndən a dünya. Heç nə istəmirəm səndən a dünya. Günəşi hər səhər qaytar Xəzərə. Heç kimə, heç nəyə möhtac olmayım. Yaşayım bir kərə, ölüm bir kərə. Heç nə istəmirəm qaytar baharı, ruhuma çiliyim bir ətir kimi. Heç nə istəmirəm başım üstündə ulduzlu göyləri aç çətir kimi. Heç nə istəmirəm səndən a dünya, könlümün nədir ki arzu diləyi.
Qoy baxım Xəzərin aynasına mən, saçımı darasın Bakı küləyi. Heç nə istəmirəm şəhirlər kimi, könüllər açılıb sevgi bitirsin. Hər payız durnalar köçsün qürbətə, hər bahar ömrümə soraq gətirsin. Mən olum bu torpaq, bu mavi səma, belə saadəti hardan taparsan? Nur kimi bir yağış yaxsın üstümə, bütün niskilimi yuyub aparsın. Bu dünya mənimlə qutaran deyil. Bu dünya mənimlə qutaran deyil, bütün sirlərimlə tanışam ona. Mənə ömür kimi axan bulaq ver. Hər səhər yuxumu danışım ona. Heç nə istəmirəm səndən a dünya. Bu sözləriniz, bu fikirləriniz həqiqətən insana bir də onu aşılır ki, ömür ötür, yaş keçir bu öz yerində, amma həyatın gözəlliyini anla... Ömür ötür keçir, aram-aram. Aram-aram keçir və o keçənlər də qayıtmır. Bəli. Baba, mən bir söz də var. Deyirlər ki, geriyə baxıb heyfsənmə, qarşıya da baxıb çox fərəhlənmə. Yəni, bu günü, bu anı, bu gün dayandığın yeri daha çox. Deyir, həyat geriyə baxaraq anlaşılır, ileriyə baxaraq yaşanır. Bəli, bəli, görürsünüz. Mənim tələbəm de görürsünüz. Həsəb fikirlə. Tələbə demişkən, bax, tələbələriniz, nə qədər tələbələriniz var? Sizdən örgənənlər, gördüyünüz, tanıdığınız, tanımadığınız tələbələriniz var. Çoxdur yaqın ki, mənim rəsmi səhifəmin 120 min izləyicisi var, onların elə... O şərt o deyil ki, elə gəlib Çınar həkimi otursun böyrümdə, yəni birbaşa canlı ünsiyyət olsun. O tələbələr bu səhifəni izləyirlərsə, deməli, o səhifədə də nə gedir? Hamısı mənim yaracılığım, bu verilişdə indi qoyulacaq ora, məsələn, müsahibələrim, şiirlərim, müxtəlif nəğmələrim, müxtəlif qiraatçilərin ifasında şiirlərim. Yəni, onlardan o insanlar qidalanırsa, hamısı mənim tələbələrimdə. Baba mənim, yeməyin ləzzəti ən sonda əlavə olunacaq duzdur, nə bilim, ədviyyatdır. Təbii. Və yaxud da onun hansısa bir dekoru olacaqsa, odur. Şeiriyyatın ləzzəti, dadı, duzu, ən belə okunyasiya nöqtəsi harada olur? Onu bilsiniz, birinci şərt həmişə budur ki, ümumiyyətlə sənətin birinci şərt, səmimiyyət. İnanın, səmimiyyət olmasa, böyük bir moşu demişkən, şair moşu demişkən, böyük bir payama oxu, heç kimi ürəyini titrətməyəcək. Amma ola bilsin ki, Bəxtiyar Vahabzadənin ikicə misrası adamı yerindən oynatsın, onu ya halın qarışdırsın, düşündürsün, yəni bu da sənətin misiyası budur. Bu mənada səmmiyyət, həm də bir qəribə bir insanın üzündə də bir şeytan tükü olur, izyumiki olur, belə bir nüvəsi olur. Hər bir əsərdə olmalıdır. Olmalıdır. O bir də görsün ki, böyük bir gözəl bir şiirdir. Hər şey yerindədir, qafiyələri, fikir də var hətta. Amma o şeytan tükü yoxdur. İnsanların rəyinə toxuna bilmir. Yə qeyri səmimidir, yə o yazarın şəxsiyyətini tanıyırsan, bilirsən ki, bu səmimi insan deyil. Baba mənim, həm də qirayətdən də asıdır mı? Qirayətdən əlbəttə asıdır. Mənim çox qələm dostlarım var ki, elə gözəl şiirləri öz ifasında elə biabir eləyir onu. Hərdən mən yaxın olduqlarıma deyirəm, abala, sən şiiri oxuma, ver, oxusunlar. Çünki sən oxuya bilmirsən. Sən körləyirsən şiiri. Yaşamırsan. Yazmısan, yaşamısan, amma oxuya bilmirsən, çatdıra bilmirsən. Qarşı tərəfə çox mənim. Allah sənə bu şairi istedadı verib, bu natiqlik istedadı, bu şiir oxuma, qiraat istedadını verməyib də, verməyib də, ver, Cinara xanım oxusun da, nə var. Gəzin özünü, gəzin özünü, o özünü oxuyasın. Hədə mənə də yazma istedadını. Yeməyin elə görüntüsü var, elə ətir gəlir ki, danışmağa mənə çətinlik verir həqiqətən də. Çünki keçi peyniri yavaş-yavaş ki, boşalır, yavaş-yavaş ki, əriyir, onun üstünü belə bir qaymaq kimi tutur. Bir məlumatda nəzərinizə çatdırmaq istəyirəm. Və may ayında loteriya həvəskarları üçün böyük uduşlara başlayan Azər Loteriya 5X Ani Loteriyasında sizə böyük uduş 100 min manat, Qızıl Ani Loteriyasında isə 25 min manat, Şans Ulduzu və Brilliant Ani Loteriyasında isə 10 min manat qazandırdı. Bunlar artıq bu ay qazanılıb. Siz də Azər Loteriya ilə şansınızı görürsünüz. Gözlətməyin və hər axşam da Xəzər televiziyasında 20:30-da yayımlanır. Yeməyimiz bişmədə olsun, baba mənim. Bəli. Yenə şeir istəyirik sizdə. Böyük məmnuniyyətdir. Mən şeir desəm, tez bişəcək. Bu da son ayrılıq.
son dayanacak. Bu da son ayrılık, son dayanacak. Kismetin elinden biz hara kaçak. Günah kimde oldu bilmirəm, ancak bilirəm. Tek yanan mən olacağım. Bilmirəm sevinçdən ya qəmdən oldu. Bilmirəm dumandan ya çəndən oldu. Bəlkə də ayrılıq tək səndən oldu. Bilirəm, tək yanan mən olacağam. Niyə ayrılırıq? Hara gedirik? Vurub qəlbimizə yara gedirik. Bəlkə ikimiz də günah edirik. Bilirəm, tək yanan mən olacağam. Bin günah elədin sən dönə-dönə. Bağışladım səni, sınadım yenə, yenə də, yenə də sənin xətrinə. Bilirəm, tək yanan mən olacağam. Bəlkə bir yuxudur, oyanmalısan. Bəlkə geri dönüb dayanmalısan. Cəhənnəm oduna sən yanmalısan. Bilirəm, tək yanan mən olacağam. Mən yazıq olacağam. Sonunda bilirəm ki, elə yanan da mən olacağım, yaman da mən olacağım. Baba mənim, Allah canınızı alığı versin. Sağ olun, var olasın. Şey, sağlam, gümrah və cavandıq görüntüsü təbii, hər zaman üzərinizdə olsun. Ən əsas məsələ oldu, gümrahlıq sizin. Şairlərin yaşı olmur. Bəli, şairin yaşı çox. Doğum tarixi olur, bitti. Bəli. Şairlərin ölüm tarixi də olmur. Və artıq şairlərin yaşı da olmur, qadınlar ki, bir qadınların yaşı olmur. 880 il ötmüş olmasına baxmayaraq, biz bu gün də sevə-sevə, heç deyirik ki, bu gün görüşdüyümüz kimi anırıq. Heçimiz ki, deyək ki, Nizami Gəncəvi Allah rəhmət eləsin. Yəni, sıradan bir vəfat etmiş bir insana deyirik mi, heç bunu deyirik. Deyirik ki, Nizami Gəncəvi həmişə yaşardı, həmişə diridir. Dilimizdə elə səslənir ki, Nizami Gəncəvi adı, yaxud Füzuli, Səmədurun. Elə bilir, hər gün görüşdüyümüz insandır. Yəni, sanki bu dəqiqə, universitetdə müəllimdir. Bəli, orada istədiyimiz o gəlib görüşə bilərik. Və o da öz yazıları ilə nə qədər təhlükə edilir. Hətta hərdən istəyirsən o Bakının ən gözəl yerində o. İstəyirsən o heykəlinə söhbət deyil, eləmək istəyirsən. Düşündürür və həqiqətən heykələ deyirsiniz. Baxın, heykəl özü də necə gözəl şairlərə baxır. Bəli. Qarşısında. Diridir, heykəl diridir. Heykəllər var ki, elə görürsən ki, doğrudan heykələ baxan kimi bilirsən ki, bu artıq vəfat edib, ölüb. Amma heykəl var ki, ölməzlik rəmzidir. Ona baxırsan, yaşamaq həvəsini artır, həyat eşqini artır. Baba mənim, həmin o baxışları, həmin o heykəlin duruşunu, həmin o heykəlin dayanışını, onun o heykəllərlə baxışmasını, onun o kitabxanaya baxışını gənclərə bir çoxsa anlamır. Sanki anlamır. Elə bir şəhərə, bir arxitektura, mimarlığa baxımından bir gözəllik verməsi üçün. İndi yoxsa... siz hələ məndən çox cavansınız. Bir daha dəhşətli dövr vardı. Hələ indi Allaha şükür insanlar kitaba, ədəbiyyata, sənətə qayıdırlar hələ indi. Bir zamanlar dəhşətli... orada ilk mətbəənin olması. Bəli, dəhşətli bir dövr vardı. O keçid dövrü deyilən bir məşum və məlum bir dövr vardı ki, bütün kriteriyalar itmişdi, ölçü vahidləri yox olmuşdu. İnsanlar ancaq bir çörək həsrəti ilə elə ancaq gün yaşayırdılar, heç bilmirlər sənət nədir, həyat aradan gəlib ara gedir. Bunların qarşısına sədə olunanlar. Bəli, indi inşallah Azərbaycan bugün dünyanın ən gözəl ölkələrindən biri. İnsanlar firavan, insanlar artıq bilirlər, elmin, təhsilin qədrin bilirlər. Nizami, yazıq Nizami, min il qabaq deyib ki, dünyada bir insan o bir insandan yalnız elminə və təhsilinə görə üstün ola bilər. Demirək ki, insanlar hamı bərabər deyir, üstünlük ancaq elmdə və təhsildədir. Təsəvvür edirsə, insanlar yavaş-yavaş o həqiqətə qayıdırlar. Mən buna inanıram ki, sabah daha bizim gənclərimiz daha ağıllı olacaq. İndi görürsünüz ki, xaricdə təhsil alırlar. Mənim qızım xaricdə təhsil məsələlərində məşğuldur. Ona görə bilirəm ki, insanlar necə can atır. Bəli, təhsil atırmaq üçün. Dünyanın ən gözəl universitetlərində oxumaq üçün, getmək üçün. Amma... Həm də əlimizdəki fürsətləri geri qaçırmayaq. Əlbəttə ki. Baba Vəziroğlu bugün bizimlədir. 100 il sonra, 200 il sonra, 300 il sonra, 400 il sonra Baba Vəziroğlu da Nizami Gəncəvi kimi xatirələrimizdə qalacaq. Onun əsərləri bizim üçün qalacaq. Amma bizim üçün bir xoş andı var ki, bugün yaşadığımız həyat tərzi elədir ki, Baba Vəziroğlunun yazılarını heç birini itirmirik. Hamısı bizimlə qalır. Amma repressiya qurbanlarının neçəsinin əsərlərini... Bulgakovun elə 29-cu ildə Bulgakovun olan... məşhur frazası var da, əl yazmalar yanmır. Hətta peçə atırsan yanmır.
Çok garip bir fraza. Doğru da bədi təfekkürlə. Doğrudan da yazılan qalır. Görülən iş qalır. Əməl qalır. Ad qalır. İnsanlar bunu dərk elədikcə bilirsiniz nə qədər saflaşırlar, nə qədər... Xalq mahnıları da buna bir misaldır. Əlbəttə ki. Onlar xalqın dilindən... Şələrə su səpmişəm, neçə min il bəlkə tarixi var. Sarı gəlin. Sarı gəlin, neçə min il tarixi var. Və çox qəribət ki, mütləq bunu deməliyimlə yadıma düşdü ki, bizim nəğmələrin bugün bu bayağı primitiv sözləri haradan yaranır? Axı, min il qabaqca... Hətta o sahədə təhsilsiz insanlar görür necə mahnı sözləri yazılır ki, əzizim baxdıyarım, baxdımın taxdıyarım, üzündə göz izi var, sənə kim baxdıyarım? Bədii sözün qudrətini görürsünüz. Bunu bir sahədə, sıradan bir insan yazılır. Çünki deyirlər Xalmansu, Xalmansu'nun da müəllifləri var da təbii ki, söz yazarı var. Sadəcə adım bilmirik. Var olun babam mənim, Allah can sağlığı versin və bizə də bugün Ariflər baxdı. Baxdı, götürdüklərini də götürdülər, qazandıqlarını da qazandılar. Yeməyimiz də hazır. Hər birinizə təşəkkür edirəm bir daha gəldiyiniz üçün. Sonda isə Çinarə xanım sizin ifa ilə bitirəm. Böyük məmuniyyətlə gəlir həmişə bu verilişə. Təşəkkürlər, babam əlim, minnətdaram. Eşkin şarabını içtiğim kadar çok severim.